Salam, əziz şagirdlər. Bu gün artıq sonuncu, yəni ikinci yarım ilin testlərini işləyirik sizlərlə. Demək, ilk testimizə baxaq. Okay, our teacher often takes us uh, to the to see historical things. Historical things deyəndə yani tarixi şeylər nəzərdə tutulur. Tarixi şeylərə biz harda baxırıq? Supermarketə baxmırıq, library kitabxanada baxmırıq, bank bankda baxmırıq. Museum, muzeydə baxırıq. B bəndi doğru cavabdır. İkinci testimizdə I don't see grocery shops in the streets. Yəni bu küçədə tərəvəz ə, deməli mağazaları görmürəm. I don't see any. 1-də many, 2-4 doğru cavabdır. 3-cüdə Jim usually books from the library. Jim usually borrows books from the library. Niye borrows dedi? Çünki Jim təkdədir, üstəlik burada usually var. Present simple zaman zərfindir, ona görə A bəndidir. Və 4-cü testimizdə Where can you see the artist paintings? ə uh, deməli at the exhibitions olacaqdı. Sən rəssamın rəsmlərini harda görə bilirsən? At the exhibitions, yəni sərgilərdə. 5-ci testimizdə make a sentence, cümlə qurmalıyıq. Many vitamins, there are and vegetables and fruit. Deməli there are uh, many ə uh, deməli vitamins. There are many vitamins. 3 1 2 5 4 3 1 2 5 4 C bəndə doğru cavabdır. 6-cı testimizdə bedroom is tidy but isn't. Deməli aha my hers my your a bənddə burda uşaqlar my bedroom is tidy, mənim yataq otağım səliqəlidir but his isn't, amma onunki yox. Sonra 7-ci testimizdə my trousers are than yours. My choices are zənbər burda uşaqlar. Deməli müqayisə dərəcəsini qoyacağıq. Cleaner olacaqdır. B bəndi doğru cavabdır. 8-ci testimizdə düzgün variantı istəyir. Whose kimin deməkdir. Whose varsa burada deməli isim gələcək bundan sonra. Ona görə də D bəndidir. Whose towel is on the shelf? Kimin məhrəbəsi qətvəsi rəfin üzərindədir. 9-cu testimizdə Ken Tanaka is z gəlirsə burada üstünlük burada in the world var. Deməli üstünlük dərəcəsidir. Deməli B bəndidir. Is the oldest person in the world. 10-cu testimizdə düzgün deməli baxırıq burada ən düzgün nida cümləsini biz burada seçməliyik, uşaqlar. Exclamatory sentence nida cümləsi deməkdir. De. What delicious roll demirik, what a fresh water demirik, çünki water sayılmır. Uh, what uh, what a warm blanket olmalı idi, amma deyil, ona görə də götürmürük. D variantı doğru cavabdır. What a cute puppy. Nə şirin bir e, kiçikdir. Uh, 11-ci testimizdə Ezen a Zerberjen musical instrument Az, milli Azərbaycan uh, Azərbaycan musiqi instrumentidir. Əlbəttə ki, kamancha A bəndidir. 12-ci testimizdə there many people at the zoo yesterday. Yesterday deyil burada deməli were-dən istifadə eləyəcəyik. Nie was-dan yox çünki people cəmlədir üstelik də many var. 13-cü testimizdə plural nouns, cəm isimləri seçirik. Deməli, cəm isimlər, burada jeans-dir, men-dir, cities-dir. 2 3 5. 2 3 5 A bəndidir. 14-cü testimizdə we fresh bread from the bakery, we buy fresh bread from the bakery. Biz alırıq deyir burada. Yəni, eee, təzə çörəyi çörək dükanından. 15-ci testimizdə modal verb, modal feili tapmalıyıq. 1-ci cümləmiz modal feiləndir. They can draw very well. 2-ci də isə I can't improve her French. 3-1, 3 doğru cavabdır. 16-cı testimizdə The boy runs. Oğlan qaçır. Well, sonra slowly. Deməli 1, 4, bir də fast. Bilirik ki, fast həm sifətdir, həm də zərfdir. 1, 2, 4 doğru cavabdır. 17-ci testimizdə this cupboard is bu gardırob brown bəhvəyidir. Sonra empty boşdur, full doludur. 1 3 5 doğru cavabdır 17-də. 18-ci testimizdə uncountable noun sayılmayan isimlər tapmaları uşaqlar. Rice sayılmır, sonra oil sayılmır, rubbish sayılmır. 1 3 5 doğru cavabdır. 19-cu testimizdə, 19 testimizdə match the halves hissələri birləşdirməlik. Burda charitable burada olacaqdır woman sonra national uh, national military record after long uh, long bicycle lane. Deməli 1-ə d, de, 2-y, 3-də a bəndidir. Və nəhayət sonuncu sonuncu 20-ci də deməli testimizdə burada da həmçinin keçən dərsimizdəki kimi ə, demək rəqəmlər verilibdi və həmin o rəqəmləri biz ə, cümlələr şəklində tapa alıq. Birinci cümlələri oxumalıyıq uşaqlar. 1008. Deməli 1008. 1800-ə qədər oxuyuruq. 1860 deyir burada 60 Baxın 16 demə, rə qarışdırasınız ki, hə, budur. Yox, 60 deyir. A bəndi getdi, səhvdir. 1000 mean 600, 600 and 15, 15. B bəndə 3-ə B bəndi yazırıq. C bəndində 1000 mean 800, 800 and 8, və 8. Bu da səhvdir. C bəndi də getdi. D bəndində 1900 min, ə, deməli 900 and 88, 78. 2 2-yə D yazırıq. Və E bəndində 1860. Yəni birinci cavabı budur, E-dir. Deməli 1-də C, 2-də D, eee 1C 2D, 3-ə də E bəndini yazırıq. Əm, belə əziz şagirdlər, nəhayət bu gün biz bu kursumuzu sona vurmuş olduq. Əm, inşallah arzu edirəm ki, 6-cı sinifdə təkrar sizinlə yenidən görüşmək ümidiylə dərslərimizi mütləq izləyin. Əm, sağlamlıqla qalın, salamat qalın hər biriniz. Gələn görüşə qədər. Sağ olun.